Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olun. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən 16 daş kürsülü və qoşa daşdır. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün yararlıdır. Evin altı qarajdır, aşağıda əlavə yardımcı otaqları da var. Yerləşdiyi yer Sabunçu rayon Zabrat Məhəmmədi yoludur. Mərkəzi yoldan da 200 metr məsafədə yerləşir. Güllü çiçəkli həyət evidir. Həyət üçün bulağı da var. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Kanalizasiya sistemi mərkəzidir. Sənəddə qeyd etdiyim kimi kupçadır, evin və torpağın. Və burada pilləkanın alt hissəsində həm sanitar qovşaq, həm kombi yeri. Və bura qaraj hissəsidir, cam balkonu da var. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Və burada evin digər yardımcı otaqları, hansı ki təmir olunsa ümumi 7 otaq olacaq. Evin arxa hissəsində də keçid var. Və görünürüz, bu qapıdan da arxa hissəsində keçid var. Daxil olaq evə. Evin qiyməti 128.000 manat, real alıcıya endirim mümkündür. Daxil olduq evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, polu laminatdır, tavan hündürü 3-10'dur. Girişdə sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır, satış zamanı mətbəx mebeli evdə qalacaq. Evin qiyməti qeyd etdiyim kimi 128.000 manat, real alıcıya indirim mümkündür. Dəhlizdən solda bir yataq otağı. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sənəd kupçadır, kanalizasiya sistemi mərkəzidir. Sağda isə üçüncü otaq. Və burada hamam və sanitar qovşaq ikisi birlikdə duş kabininə dək quraşdırılıb hazırdır. Yeri də istif oldu. Və girişdə dəhlizdən sağda isə qonaq otağı. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Vitraj pəncərədir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yola 200 metr məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Qaraj hissəsi cam balkonla bağlanıbdır. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Kanalizasiya sistemi mərkəzidir. Qiymət 128.000 manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.